təmas xəttində hal-hazırda bütün cəbhə boyunda döyüşlər davam edir. İtkilərimiz var, şəhidlərimiz var, yaralılarımız var. Hal-hazırda ANSÇM-in çəkiliş qrupu Bərdənin yeni Daşkənd kəndinə ezam olunub və bugün burada Azərbaycan Silahlı Qüvvələrinin Göranboy rayonunun Tapqaraqoyunlu kəndindəki mövqelərini müdafiə edərkən şəhid olan Səfayət Hümmətovun ailəsinə gəlmişik. Şəhid Səfayət Hümmətovun ailəsindəyik. İndi qardaşı ilə danışırıq. Özünüzü təqdim edin. Azad Hümmətov Ələddin oğlu. Mənim qardaşım torpaqlarımız uğrunda gedən döyüşlərdə şəhid olubdu. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Qəbirləri nurla dolsun. Bugünkü günü biz şərəf duyuruq, fəxr edirik. Hansı döyüşlərdə şəhid olub? Göranboy bölgəsində Tapqaraqoyunda gedən döyüşlərdə şəhid olmuş. Uşaqları var? İki oğlu var. Ananız da eşitdik ki? Anam təzə rəhmətə gedib. Bugündən haradasa, demək ki, bu ayın 14-də rəhmətə gedib, 15 gündə rəhmətə getdi. Dünənki günündə qardaşımı dəfn eləmişik. Ruhları şad olsun cəmi şəhidlərimizin. Harada dəfn elədiniz? Öz qəbirxanamızda şəhidlər cərgəsində dəfn eləmişik. Şəhid çoxdur bu kənddə? Bəli. Nə qədər şəhid var bu kənddə? 15-ə yaxın var. Bu axırıncı döyüşlərdə olur? Yox, əvvəldən indiyə. Necə olan idi? Ümumiyyətlə, gedəndə necə görüşdü hamınızla? Heç bilirdi ki, qayıtmayacaq. Burada idi, gəlmişdi anamın dəfnində iştirak elədi. Buradan da sağ-salamat yola saldım. Müddətdən artıq xidmət etmədə idi də o? Bəli. Könüllü getdi, dedi, gedirəm mən döyüşə. Hamımız da 12 milyonu da hazırıq döyüşə getməyə. Mən özüm də 4 il, 7 ay Qarabağ uğrunda gedən döyüşlərdə fəal iştirak eləmişəm. Laçında, Kəlbəcərdə, Ağdərədə, Füzulidə, Cəbrayıldə hər bir bölgələrdə olmuş. Amma o zaman Səfayət özü balacaydı. Bəli. 87-ci ildə doğulub. 16 yaşı var idi. Evinlə balacasınız? Nə deyim lan, başqa? Allah haqqı, mən yenə də öz anam tərəfdənmi, özüm tərəfdənmi, ata tərəfindən, bütün qohum-əqrabiyə dünən deyirəm ki, fəxr eləyin ki, torpaqlarımız uğrunda gedən döyüşlərdə şəhid olub. Onun yeri cənnətdir. O ölmüş ki, yaşayır. Yenə də mən fəxrlə deyirəm, mən şərəf duyuram ki, mənim qardaşım kimi oğlanlar öz torpaqlarımız uğrunda gedən döyüşlərdə fəal iştirak eləyə şəhid olub. Əli, Allahımız haqqı. Ordumuza nəsə sözünüz var? Uğurlar arzulayıram. Uğurlar, yenə də qələbə bizimlədir. Dərəkət haqqı, balamın canı haqqı. Çox sağ olun. Mən nə isə bu işləri yola qoyub, yenə də özüm harasa bir tərəfə çıxmalıyam yaqın ki. Bu dəqiqədə keçmiş Qarabağ Ərlər Cəmiyyətinin sədridir. Olubdur, indi də Qarabağ qayısıdır. Yenə də bir 50 nəfər onun başında özümüz cəmləşmişik. Hara lazımdır orada qəbul eləsələr gedəkdir.